Moskvanın Şeremetyevo havalimanında sərnişin təyyarəsi ilə texniki avtomobil toqquşub. Hadisə Boeing 777 tipli sərnişin təyyarəsinin uçuş enməz olağına tərəf getdiyi zaman baş verib. İnsident nəticəsində avtomobilin sürücüsü xəsarət alıb. Təyyarədə isə yaralanan olmayıb. Cancun şəhərinə uçmalı olan təyyarə uçuşun həyata keçirilməsi üçün başqası ilə əvəz olunub. Hazırda faktla bağlı araşdırma aparılır.